Hər kəsə bir daha salam, dəyərli şagirdlər, əziz abituriyentlər və həmkarlarım. Sizinlə mənəm Nərgiz müəllimə. Bu gün mən sizinlə sadə feillər barədə danışmaq istəyirəm, hansı ki, bu feillərin tərkib hissəsində, yəni sözün kökündə ıl, ın, ış ilə bitməsi nəticəsində biz elə bilirik ki, bilirik ki, burdakı Üm iş şəkilçiləri feilin məna növlü şəkilçilərdir və bəzən test edərkən, bəzən yox elə çox zaman test edərkən şagirdlər bunu qarışdırırlar və sözün tərkibinin sadə yoxsa düzəltmə olma olduğuna baxmadan həmin variantı götürə bilirlər. Elə müəllimlərimiz özü də miq imtahanlarında belə çaşdırıcı suallarda çətinlik çəkə bilirlər. Ona görə sizə bir az kömək olmaq üçün Azərbaycan leksikon leksikonunda olan bu sözləri bir araya yığdım. İnşallah ki, sizin də işinizə yarayar. Biz birinci e, felin məna növlərini keçəndə şəkilçiləri barədə danışdıq. ıl, ın, ış, dır və tu şəkilçiləri barədə. Bunlar sözün məna növlərini yaradanda əlbəttə ki, sadə kökə qoşulub düzəltmə söz yaradırlar və mütləq həmin söz köklə bağlı olur. Yəni eyni mənanın müxtəlif formasını eyni sözün müxtəlif formasını yaradır. Lakin burada gördüyünüz sözlərin hamısının tərkibində şəkilçi kimi görsənən, görünən hissələr olsa da, məsələn, dəyişmək sözündə iş, danışmaq sözündə ış. Bunlar şəkilçi deyil. Kök feilin özünün köküdür. Yəni sadə feilin özünün köküdür. Əgər tapa bilməsəniz, bunlardan başqa bir neçədə fəilimiz var, onları da yazacam. Ləfəyə sığmadığına görə yazmadım. Həmin sözləri tapa bilməsəniz, onun sadə düzəltmə olduğunu bilməsəniz, kökünə fikir verin. Yəni kök ilə məna bağlılığı varsa, Kökün müxtəlif formasıdırsa, bunu götürə bilərsiz. Amma köklə heç bir məna bağlılığı yoxdursa, biri başqa sözdür. Ona qoşulan qoşulan şəkilçi kimi düşündüyünüz hissə isə başqa söz düzəldirsə, yəni tamamilə bir-birindən ayrı mənalarda sözlər düzəldirsə, biz artıq onun düzəltmə fel kimi götürə bilməyəcəyik. İndi keçək dəyişmək felindən başlayaraq bu sözləri təhlil etməyə çalışaq. Dəyişmək feili sadə fel. Ümumiyyətlə burada gördüyünüz bütün feillər sadə feillərdir. Çünki biz dəyişmək nədir? Bir şeyi dəyişmək. Məsələn, kofta aldım, xoşum gəlmədi. Köynək aldım, xoşum gəlmədi. Aparıram onu dəyişirəm. Sözün kökünü dəy götürə bilərikmi? Xeyr, dəymək başqa şeydir dəyişmək isə tamamilə başqa şeydir. Ona görə bunu sadə fel götürəcək. Düzəltmə fel götürmək olması. Dəyişmək özü bir kökdür. Danışmaq. Danışmaq sözünün kökünü dan formasında götürə bilmərik. Çünki danışmaq söhbət etmək mənasında biz başa düşürük. Danmaq isə bir şeyi danmaq, yəni inkar etmək mənasındadır. Bunlar tamamilə bir-birindən ayrı olan sözlərdir. Ona görə burda işı şəkilçi kimi götürə bilmərik. Çünki danmaq felindən danışmaq feili yarana bilməz. Ayrı-ayrı mənada olduqlarına görə. Ona görə danışmağın da ilə kökünün özü danış feilidir burada. Maqməki götürmüyük. Yəni siz anladınızsınız da bunların hamısı yəni sadə feldir. Maqmək Grammatik şəkilçidir deyə onu kökə daxil etmədim. Barışmaq, bar və barış tamamilə başqa-başqa sözlərdir. Bar nədir? Ağacın barı. Barışmaq isə biri ilə barışmaq. Mənası yenə fərqli olduğuna görə bardan barış yarana bilməz. Ona görə barışmaq, yəni barışmaq sözünün kökü elə barışdır. İlişmək, ilişmək felində bir sıra fərqli məqamlar var. Yəni Bəşir Rəhmədovun da lüğətində, bəzi dilçilərimizin də lüğətində bəzi fərqli məqamlar var, amma ə, sonda alınan qərarə görə ilişməyi biz sadə fel kimi götürürük. Çünki burada ilişmək ildən yarana bilməz. İlmək il kim feili var. Yəni ilmək feili yox, daha doğrusu ismi var. Ə, sapın ilməyi məsələn. Ə, İlmənin ilməyi belə biz başa düşürük bu ismi, lakin bu isimdir. Yəni ilmək ismidir. İlmək isminin maqaməkini ataraq ona iş şəkilçisi əlavə edə bilmərik. Aydındır ki, bəzi bilirsiniz, isimlər var, ilmək, yemək, içmək bu fel fel kimi görsənən isim, isimlər var. İlişmək də ilişməkdəki il də Elə başa düşülə bilər, amma ıı, yanlışdır. İlişmək özü sadə feildir. Yəni ilişmək sözünün kökü ilişdir. Güləşmək, güləşmək də yenə laş-ləş şəkilçisi mənasında başa düşə bilər. Laş-ləş şəkilçisi mənasında başa düşməyiniz yanlış olar. Bəzən şairlər deyir ki, güləşəndə bəlkə gülü gülürlər, amma bu çox yanlışdır. Yəni güləndə gülüşə, güləşəndə E, gülmək olmasın. Məsələn, burada gülüşmək olsa, biz bunu düzəltməyə götürə bilərik. Gülüşmək gülmək demək olar ki, eyni mənanədadır. Amma e, güləşməyi isə bu tamamilə idman növüdür. Ona görə e, bunu götürə bilmərik. Güləşmək yenə güləş sadə feldir. Yarışmaq sözünə baxaq. Yarışmaq sözündə də Yarmaqdan yarışmaq düzələ bilməz. Yarmaq tamamilə başqa mənanadadır. Məsələn, hansısa bir meyvəni yarmaq və ya qarpızı yarmaq kəsmək mənasında başa düşülür. Əlini yardı. O deyir əlini yardı, kəsti mənasında. Yarışmaq isə biri ilə yarışmaq, yarış tamamilə fərqli-fərqli sözlərdir. Yenə bu iki sözdə bir-birinə məna əlaqəsi olmadığına görə yarışmağın kökü yarış felidir. Yəni sadə feldir. Savaşmaq, savaşmaqda da yenə kökü sadədir savaşdır. Savaşmağı da görəndə bilirik ki, bu sadə feldir. Onun, onun ş şəkilsiz sizi çaşdırmasın. Uzlaşmaq. Uzlaşmaqda da yenə bəzi mübahisəli məqamlar olsa da, uz deyə bir sözümüz olmadığına görə, leksikada uz deyə bir söz olmadığına görə biz uzlaşmağın kökünü elə uzlaş götürürük. Bəs niyə uzula götür- götürmürük? Çünki uzulmaq kimi bir felimiz yoxdur. Ona görə də uzlaşmağın kökünü elə uzlaşmaq, yəni uzlaş götürürük. Daha sonra çalışmaq. Çalışmaq da yenə e, sadə feldir. Çalışanda çalmırsan, yəni nə isə çalmırsan, çalışanda e, çalmaq tamamilə fərqli şeydir. Məsələ musiqi alətini çalmaq ya da birini oğurluq kimi də başa düşülür. Məsələm deyirəm ki, pul qabısını çaldı. Bu mənada da yenə başa düşülür çalmaq. Amma çalışmaq isə tam fərqli mənadadır. Çalışmaq, yəni işləmək mənasında başa düşülür. Ona görə çalışmaq da yenə çalış sadə feldir. Dağılmaq biz e, ismi keçəndə dağıntı və sarsıntı, yanaq bu tipli sözləri demişdik ki, bunlar sadə sözlərdir. Qardaş, yanaq, e, dağ, dağıntı, sarsıntı bunlar sadə isimlərdir. Çünki dilimizdə sarsmaq deyə bir söz yoxdur, yəni sarsmaq sözü yoxdur. Ona görə də sarsıntını biz sadə götürdük. Eləcə də sarsıntının feil e, forması olan sarsılmaq və sarsın, sarsıtmaq. Biri sarsılmaq deyir, o bu hadisədən sarsıldı, pis oldu mənasında. Sarsıtmaq deyir, bu hadisə onu çox sarsıtdı. Yenə biz bunları da feilin məna növü kimi götürə bilmərik. Niyə görə götürə bilmərik? Sarsıntıda keçəndə demişdim. Sarsmaq deyə bir feilimiz olmadığına görə biz bu sözləri götürə bilmərik. Sars sarsıntı, sarsılmaq, sarsıtmaq. Buların hamısı sadə sözlərdir. Dağıntıda da yenə dağıntı, dağılmaq, dağıtmaq. Dağıntının feil forması dağıtmaq və dağılmaq. Deyir məsələn kurduğu oyun dağıldı ya da o domino taşlarını dağıttı. Dağıttı, dağıldı. Bunlar hamsı yenə sadə feillərimizdir. Nə üçün bunlar sadə feilləri gedir? Çünki dağ sözü tamamilə fərqli mənanadadır. Yəni meşəd, çəmən, dağ mənasında, təbiət mənasında başa düşülür. Dağıntı isə, yəni töküntü, dağıntı mənasında başa düşülür. Ona görə də biz bunları düzəltmə söz kimi götürmək ixtiyarımız yoxdur. Eləcə də tərpənti, e, tərpənmək, bunları indi yadımdan çıxıb yazmaq, tərpənti və tərpətmək sözləri də var ki, e, onlar da yenə tərpənti, tərpə sözü olmadığına görə biz onu da yenə sadə götürürük. Əslində o biraz müqayisəli məqamdır. Bəziləri tərpə sözünün olduğunu deyir dilimizdə, lakin bu ə, biraz əfsanəvi belə deyə səslənir. Ona görə tərpəntini ə, daha sonra tərpətməyi biz sadə kimi götürə bilərik. Çevirmək sözünə keçək. Çevirmək yenə ə, çev <coughs> çevə diyə bir sözümüz yoxdur ona görə çevirmək də yenə sadədir. Dağıtmaq, sarsıtmaq, sarsılmaq, dağılmaq. Bunlar sadə feillərimizdir. Gətirmək get deyə sözümüz yoxdur. Getməkdən gətirmək yaramır. Gətirmək özü sadə feldir. Bağırmaq, bağ ə, bağ ilə bağırmaq arasında, yəni bir məna əlaqəsi yoxdur. Bağ deyəndə tamamilə başqa şey nəzərdə tuturuq. Çəmən, bağ, çiçək bu mənda nəzərdə tuturuq. Bağırmaq isə qışqırmaq mənasındadır. Ona görə yenə qışqırmaqın özü deyil, bağırmaq demişkən qışqırmaqın özündə sadə götürə bilərik. Bağırmaq yenə sadə feildir. Çağırmaq çağ sözüylə çağır sözünün arasında heç bir məna əlaqəsi yoxdur. Çağ tam fərqli şeydir. E, çağ, yəni yeni çağ məsələn, dövr mənasına başa düşülür. Çağırmaq isə fərqli mənada başa düşülür. Ona görə bunu da yenə sadə feil götürəcək. Söyləmək söyləmək də yenə sadə feldir. Süyməkdən söyləmək yaramır. Birinə söyləyəndə onu söymürsən. Belə başa düşün. Çağırmaq, çağırmağı 2 dəfə yazmışam deyəsən. Çağırmağın yerinə dinləmək sözünü yazım onda. Əgər qarşınızda dəftərləriniz varsa, mütləq qeyd edin. Bunlar sizin köməyinizə çox çatacaq. Dinləmək Yenə dinləndən dinlə, əmələ gəlmir. Çünki din e, başqa bir məna, e, mənadadır. Dinlə isə tamamilə başqa bir mənadadır. Ona görə biz bunları düzəltmə fel kimi götürə bilmərik. Yenidən deyirəm biz bu lüğətdə yazılan feilləri düzəltmə fel kimi götürə bilmərik. Bunlar hamısı sadə feillərdir. Nə üçün? Çünki köklə məna əlaqəsi düzəltmə feillərdə köklə mütləq məna əlaqəsi olmalıdır. Kökün ə, daşıdığı mənanın müxtəlif formaları düzəltmə feillərdir. Yəni müxtəlif formaları olsa da köklə əlaqə itməməlidir. Lakin bu sözlərin heç birində köklə bir əlaqə yoxdur. Ona görə də Bu feillərimiz deyirik ki, düzəltmə feillərə bənzər sadə feillərdir.